Məmmədli Güllər, 16 yaşım var. Akademiyanı, mən əslində 3 il əvvəldən aktrisa olmaq istəyirəm və yaxınları mən dedi ki, get ara araşdır, bəlkə var aktyorluq kursu. Mən də bu kursu Instagramdan tapdım və yazıldım. Akademiyada ilk günüm çox utanırdım, kompleksliydim, artıq elə deyiləm, yəni çox utanırım, çox qorxurdum. Bu 3 ayda həm ağladım, həm güldüm. Çox şey öyrəndim aktyorluq haqqında. Xəyallarınızın arxasınca gedin və mən xəyalımı aktyorluq kursunda gerçəkləşdirdim. Yaxşı gəlmişəm. 3 il əvvəl bilsəydim belə bir aktyorluq kursu var, əvvəlcədən gələrdim. Biraz gecikdim, amma heç vaxt xəyallarınızı gerçəkləşdirmək üçün heç bir zaman gec deyil. Hər zaman gələ bilərsiniz. Mənim cıçı problemlərim var idi. Bura gəldim, düzəldi. Bir də çox kompleksliydim, utanırdım, çəkinirdim, heç rahat deyildim. Sonra bunlar düzəldi hamısı bu 3 ayın içərisində. Sağ olun.